Yaş ötdükcə insanlar pərhizə daha həssas yanaşmalıdır. Milli Ağız Lentası istinadən xəbər verir ki, bəzi məhsulların istifadəsi bir müddət sonra orqanizmə zərər verə bilər. Məsələn, bir çox insan pendiri çox sevir və onun pərhizində aktiv istifadə edir. Ancaq pendir o qədər də faydalı məhsul deyil. Onun tərkibində çoxlu yağ və duz var. Bu komponentlər yaşlı insanlar üçün həddindən artıq zərərlidir. Pendir qan təzyiqini, xolesterol səviyyəsini artırır. Həmçinin çəkiyə mənfi təsir göstərir. Bu o deməkdir ki, pendir seçərkən diqqətli olmaq lazımdır. Dietoloq Lilana bildirib ki, kəsmik və turşu pendirlərdə zülal, kalsium çox olsa da, duzun miqdarı azdır. Belə pendir növlərinin yağ tərkibi təxminən 15-20%. Adi pendirlərdə isə 40-50%-dir. Buna görə də pendirdən istifadə zamanı yağ və duz tərkibinə baxmaq lazımdır.